Bugündən Şuşa şəhərinə turist səfərləri başlayır. Bakıdan yola çıxan avtobuslar Füzuli şəhərini ziyarət edən turistlər daha sonra Şuşaya yola düşüblər. İlk turist səfərini izləyənlər arasında ETV Xəbərin Qarabağ üzrə müxbiri Şöhrət Eyvazov da var. İndi canlı bağlantıda ilə Şöhrətdən əlaqə saxlayacağıq. Hər vaxtınız xeyir Şöhrət. Buyurun, siz artıq efirdəsiniz. Hər vaxtınız xeyir. Bəli, bugün Novruz bayramı 40 nəfər vətəndaşımız üçün, soydaşımız üçün xüsusi bayramdır. Çünki onlar həmin ilk turların tərkibində Şuşaya səfərə başlayıblar. Və dediyiniz kimi saat 12 radələrində onlar Füzuliyə çatdılar. Və Füzulidə həm dağıdılmış Füzulini gördülər, həm də bərpa edilən yeni şəhərin elementləri ilə tanış oldular. Bir neçə dəqiqə bundan əvvəl onlar demək Şuşada otellərin birində yerləşiblər. Gördüyünüz kimi artıq buradadılar və ən yaxın zamana səfər proqramı başlayacaq. Qısa məlumat verim ki, səfər proqramına burada oteldə gecələməklə yanaşı Cıdır düzü, Vaqifin məqbərəsi, qala divarları və Üzeyir, demək ki, Bülbülün ev muzeyi kimi yerlər, görməli yerlərlə tanışdıq var və mən iştirakçılardan birindən daha bir məlumat almağa çalışacağım. Özü təqdim edin. Qədirov Xalid. Hardan gəlmisiniz, kimdən gəlmisiniz? Mən atamla gəlmişəm. Atamın çoxdankı arzusuydu Şuşaya gəlmək. Biz də bu turla, səfərlə gəldik bugün. Ən çox aranı görmək istəyirsiniz? Ən çox Cıdır düzüdür, qaladır, tarixidir. Əslində Şuşanın hər yerini görmək istəyirik. İndi vaxt imkanı əl verdikcə gəzəcəyik buranı. Təşəkkür edirəm. Bir daha vurulamaq istəyirəm ki, səfər proqramları, turlar 2 və 3 günlükdür və istənilən turizm şirkətinə müraciət edərək soydaşlarımız Şuşaya gələ bilərlər mədəniyyət paytaxtımıza. Bayramınız bir daha mübarək olsun. Təşəkkür edirik Şöhrət, sizinlə bahəm.